Bərdədə ağla gəlməz dələduzluq hadisəsi. İki nəfər həbsdə olan məhkumun 16 min manatını ələ keçirib. Özü də ona azadlığa çıxaracaqlarını vəd edərək. Dələduzlar məhkumun oğlunun şikayət əsasında saxlanıb. 16 min manatı ələ keçirən dələduzlar zərər çəkənin rayon prokurorluğuna etdiyi müraciət əsasında saxlanılıb. Rayonun Lək kəndində yaşayan Qədimov Faiq prokurorluğa gələrək bildirib ki, atası Vahid Qədimov narkotiklərin qanunsuz dövriyəsinə görə polis tərəfindən saxlanılaraq həbs edilib. Orxan Həsənov və Fərid Kərimov Ağır Cinayətlər Məhkəməsində işə xitam verilməsi adı ilə ondan 16 min manat pul alıblar. Bundan sonra dələduzluqda şübhəli bilinən hər iki şəxs saxlanılaraq istintaqa təhvil verilib. Fərid Kərimov aldığı pulun bir miqdarını Orxan Həsənova qaytardığını iddia edir. Orxan Bakıda bir yerdə işləyir, dedi, Bərdədə qonşum var, dostum var, onun atası türmədədir, onun danışıb çıxardmağa dedim, mən tanımıram. Dedi, gəl tanış eləyəcək, nömrəsi var, gedəcək, danışacaq, həll eləyəcək. Orxanla getdim danışığa. Danışıq baş tutmadı, 16 min pul aldıq. Orxana verdim puldan. Sonra pul işə alınmadı, bunun müəyyən bir hissəsini qaytardı. Orxana nə qədər? 1300 manat. Orxan Həsənovsa dırnaqarası şəriki olan Fəridin ona böhtən atdığını deyir. Onun sözlərinə görə Fərid bu məsələyə görə ona pul verməyib. Nasıl təsdiq eləmişəm? Qədimov Faiq şahit olan şəxsi. O da tanışındı, Fərid də tanışındı. Bunlar ikisini birbirinə çalamışam. Faiq Fəridə pul verib. Həm puldakı, həm mənim xəbərim olmadı nə qədər verib. Sonra da mühəmmə 16 min pul verilibdir. Zərər çəkmiş Qədimov, Faiq, Vahid oğluna xeyli miqdarda ziyan vurmaqla dələduzluq edənlər barəsində Bərdə rayon polis şöbəsinin istintaq bölməsində cinayətçi başlanılıb, istintaq davam etdirilir. Şəlalə Ağaşırınova, Aslan Məmmədli, ATV Xəbər, Bərdə.